Herkese salam, Trigyntas Septem kanalında God of War Ragnarok seriyasına devam edirik. Bəli, ekranda gördüğünüz o balaca oğraş bizim oğlumuz, bu Kratos, mən isə Septem oyunu aparan. Bugün sizinle devam edirik. Artık neçinci bölümdür? 6 ya 7 bilmiyorum neçinci bölümdür. Day, baxmamışam kəsdə oraya. Açdıq. Xatırladım ki, oyunu seriyasının sponsoru Kral Games, PlayStation ve kompüter oyunları alabileceğiniz en zor məkanlardan biri. Özüm şəxsən istifadə edirəm. Tövsiye edirəm kralgames.az, həm sayt var, həm də ki sosial şəbəkələr üzərindən ala bilərsiniz. Bundan əlavə olaraq qeyd eləmək lazımdır ki, GameNotBaku'da, Instagram səhifəsi GameNotBaku, GameNot'da xüsusi Black Friday indirimləri başlayıb, ayın 11-dən düz ayın sonuna qədər, yəni noyabrın sonuna qədər bir çox məhsulu çox möhtəşəm indirimlə əldə edə bilərsiniz. Bu arada mağazaya gedərkən, alışveriş eləyərkən GameNotda kanalın adını qeyd eləyərsinizsə, kupon kimi əlavə bonuslarınız olacaq və ya indirimləriniz. Bu şey bizi dağa çıxara biləcək kimi görünür. Cücənin, buna dala metro, cücə metrosunda səyahat kimi deyə bir şey yoxdur və orada nəsə qaşan bir şey görürüm. Deyir, cücə metrosu çox zordur da qısaca. Gözdə, burada nə var? Bax, o nədirsə, o nədirsə, hava püskürən şey. Onun üçün bizim alətimiz yoxdur. Görsən, bunu çözmək üçün deyir, özəl bir şey lazımdır. Özəl bir şeyimiz yoxdur. Özəl bir şeyimiz olanda da orada qapı açılacaq xüsusi. Ha, yaxşı. Yəqin hansısa bir alət verməlidir bizə əlavə ki, biz keçə bilək. Bu nədir bu arada? Məsələn, qəribə bir şeydir. Aha, hazır olanda deyir, dağa... Oh, qəşəy, sandıq tapdım. Hazır olanda deyir, davay, dağa çıxa bilərik. Trenlə. Çıxmağına çıxaq. Çıxmağına çıxaq. Buna qarşı heç bir şeyim yoxdur. Sadəcə olaraq qoy bir dənə baxım görmə, ətrafda hər şeyi götürmüşük. Şo, götürmüşük. Bir dənə sandıq o da gizdin. Bir də o bir tərəfdə orada məcbur qaydanda. Məcbur. Çünki indi bizim alətimiz yoxdur onu istifadə eləməyə. Otur görüm trenin içinə. Getdi metro. Cüzə metrosu. Və bu necə gedəcək? Heç nə eləmədi yaxı, öz-özünə gedir. Oha, Heimdall. Heç eşitmək istəmədiyim addır. Nəsə, deyir ki, Durlinin başındakini Heimdall vurub çapığı. Qalahornu taşır, nə bilim, nə kafanıza şübhə yer olmayan adamdan qorxacaqsın. Nəsə, Heimdall'dan danışır, Odin'in sərkərdələrindən biridir. Durlinin başına o qoyubdu, Heimdall qoyubdu. Durlin bu arada demişdi ki, o çapığı mənə Heimdall verdi. Hə, so, indi yerinə oturdu. Başqa bir trendə var. Gözdə trenin mən bu nə deyib? Bozuq trenin önünə ulaşdı. Ulaşmağına ulaşalım da. Aha, indi gəl bu quşlarla. Pusulan altın rənginə dönməsi bölgədə bir görev olduğu anlamına gəlir. A. Fikir verin, pusu şeydir. Aha, indi gəl sən bu quşla. Nəsə deyə buralarda artıqsa görev var. Görürsüz, kompas qızılı rəngdədir. Qızılı rəngdə olmağı demək ki, ayda bu nəsə çox yavaş atır. Mən deyilim. Mən yaxşı atıram. Bu yavaş gedir. Ayda. Nəysə sevmirəm də bu quş söhbətini. Bu işdə bəlkə elə vurduq. O, qəşək. Tutuzdurduq. Görəndə vuracam, görməyəndə vurmayacam bu qədəm. Bu qədəm sadə qayda. Bilirsən, bəlkə kəndimiz ən iyi çiri bulaq, bıraq. Ha, Odin də deyir, istəmir çiri tapaq. Aha, deyir ki, bəlkə də zor olar çiri tapmaq. Çünki çiri tapsaq, o yenidən savaş tanrısı olacaq, yəni müharibə tanrısı. Və bizlə ulaşmağa vaxt olmayacaq da, çünki, daha doğrusu Odin'in bizlə uğraşmağa vaxt olmayacaq, çünki başı çürə qarışacaq. Çür yenidən döyüşəcək.
O da deyir ki, Odin çür savaş deyirsən, əldə eləyəcək də savaşını. Oh, bu nədir? Bomba mı? İşləmir amma hə, cücə barinkilərdə benziyor, böyük salon üçün mimarı. Neyse, bu yadınızdadır, burada xüsusi əşyalar var, bax onlardan biridir. Bu orası okeydir də, buradan o yüzə o tarafa getməyin mənası yox imiş, bir dən ona görə çıxırıq ora. Yaxşı. Bura nədir? Ürək görürəm burada. Bu nədir? Bu ürək nə deməkdir? Demək burada da nəsə var qeyri adı, hə? Oh! Oh, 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 axmaq sandıq xoşuma gəldi. A, bunu sözmək üçün xüsus... Ayda, deyir sonra gəlməlisiniz. Xüsusi daşları necəsə qırmağın başqa yolu var imiş. Qoy azından yolunu yerini tapaq. Biri oydu, biri buydu. Bu bir, iki. İkisini tapdıq artıq. Üçüncüsü də yəqin buralarda bir yerdədə. Üçüncüsü də buralarda olmazsa nardasa. Deməli, ora xüsusi avadanlıq lazımdır. Bizə deməli yeni silah verəcəklər. Ya da ki, nəsə avadanlığı oxşar bir şey. Bir. İki. İkisini tapdıq. Bir, iki. Görün üçüncüsü hanı yeri düşmüş olmasın oralarda. Bir, iki. Bir, iki. Bir, iki. İkicə dənəsini tapdıq. Üçüncüsü də yəqin buralardadır da bir yerdə taparıq onu çıxanda. O 100% buralardadır ardadırsa. Çünki həmişə elədir. İkisini elə yeri gizlərlər. Üçüncüsü də vabşə çox axmaq yerdə olur. Nəsə pırt pırt. Mən deyirəm deyəsən nəsə... Oy bülə, o nədə la? Deyir nəsə görürəm. Nədə la o? Dinozavr. Sən öl dinozavr. Dinozavr. Uyda, direkt mi bu? Buna nə olub? Diqqətli ol. Deyəsən ölüb. Ha, uyda onu kim öldürüb? Valla onu öldürən bundan böyük bir şey olmalıdır. Maraq elədim ki... Atreus, baba diqqət. Ay sənin am... Amcan ağlasın səni. Şəp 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 elə. Oha, oha! Oha, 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 oha! Oy da. Davay, döşə amıq, döşə! Hafif kronik saldırı yapmaq üçün L1 düyməsini... Ala! Ala! Daşım yoxdur! Daşım yoxdur! Daş yoxdur! Ölsəm getdim! Qardaşım, qardaşım, dur! Qardaşın ağlasın səni, daş almamışam! Ay, içinə bəhməz! Zata canım da oldu azından. Gəl amıq. Ox, nə dəydi sənə? Dəydi mi sənə, babat? Ala, ala, ala amıq, ala. Döşə, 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 məzahir, döşə. Aha, yox! Şikiyala, məncə də şikiyala. Ohoho, nə dəydi? Yaxşı, yaxşı, səbirəşmə amıq. Gör. Gör amıq, gör mənim qalxanım nədir? Mən elə belə hup al sən ağzından bir dənə. Oha, oha amıq. Oha, döşə. Qəşək. Qəşək, döşə, döşə məzahir. Nağardı amıq, bu. Aa, qalxan yaddan çıxdı deyəsən. Hə, psio, davay. Şap, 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 şap. Bir dənə belə, bir dənə belə, bir dənə belə, bir dənə belə, bir dənə elə nə oldu elə ancaq eyni qolla. Aha, aha, aha. Döşə, döşə məzahir. Qaşay. Müşək bunun hücumlarını bilirəm, başarışsız. Hop, bir dənə. İndi öldü anan sənin. Qəşək. Davay, davay, davay. Sıfırı bas, tez, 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 tez. Ağzını cür onun. Atreus, hazır mısın? Vur. Nə əcəb mənə vurmadın bu dəfə?
bıçaqla qəşəng. Qəşəng səhnənin epikliyinə baxın siz. Aa, çətin idi. Uyanıq o, ətrafda başqaları ola bilər. Qəşəng Atreus, oğulsan sən, oğul. Oğul. Sən ilk Drake idi öldürdüyümüz. Neyse, ikisi de hücum elədilər deyə ölüblər. Yəni biri o birisini öldürdü, biz de o hücum eləyəni öldürdük. Oyda, çox epik idi ha deyim sizə. Bu nədir? Hə, öfkə. Əjdaha dişi. Bu nədir? 4 dənə əjdaha dişi. Bu nədir? Kaos alevi. Ayda, qılıncı ikinci dəfə yaxşılaşdıra bilərik biz. Bu nədir? İzdirhab alevləri. Hafif runik saldırı. Nəhayət. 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 Onu seçdin. Bu nədir? Hop hop. Olmayan yerə, olmayan yerdə buna da şükür yəni. Belə elə belə bir şeydi amma olmayan yerdə buna da şükür. Hafif runik saldırı, yüzlü bir runik saldırı için kaos kılıncılarının yuvasına yeni runik çəkləri yerləşdir. Yerləşdirdim də amıx maniyə deyirsən ki bunu mən artıq eləmişəm bunu. Tak, gəlmiş siz necə eləyək? Silahlar anı. Ah, yay. Yazığın yayı yoxdur ki, yalandan kasıb yayla işləyir. Bir yerdə yazıq. Dəyən, yetənəklərə girə bir dənə kaosun qılınclarında. 750-750, bundan ikisini ala bilərik. Çatır ha. Vəsəl, bunları alaq, tez-tez hərəkət eləyəndə belə rahat döyüşə bilək. Gəlin bir siz nə qaraq? Gəlin bir siz nə qaraq? Gəlin bir siz nə qaraq? Bir siz nə eləmək istəyirəm? Mən çeyin yolunu axtarıram. Xəritədə bəlkə ayda bura geçsəm bir də bura qayda bilməyəcəm sürətli şəkildə. Mən istədim bura gedim bu cücələrlə silahı gücləndirim. Amma indi geçsəm bir də bura uzun yol gəlməliyəm də. Yəni yenidən piyada. Deyəm buralarda nəsə var. Buralarda nəsə var da. Deyəm mən aradan gəldim. Ara gedirəm. Buradan gəlmədik. Deyəm mən aradan gəldim ki biz ara qayıtmalıyam. Buradan deyəm. Buradan çıxdı o. Ben gözlüyün görürüm. Ha bu buradan o tarafa keçiddi. Onu başa düştüm başa düşməyinə. Sadece sual. Bura nədir? Buradan geldik biz. Skleroza mı? 2 dəqiqə bundan əvvəl nə baş verirsə unutmuşum. Ha ora getməliyik. Ola bilər Durlin deyir ondan deyir danışır. Ha ola bilər orada bir qatar var getməyə. Ha deyir ata bəs bəlkə Odin'lə dava təkcə çürün deyil. Bəlkə sən də dalaşmalısan. O da deyir savaş yaxşı şeydir də qısaca. Atreus. Soxçu Atreus. Mən savaş tanrısıyam Atreus. Soxçunu özüm bilərəm. Gözlə, ikinci yer. Ha, buralara yəqin ki nəzərdə tutur da. Tarafda nəsə var gizdin. Bunu bildik. Bu nədir? Yeni irfan tomaları. Ha, 3 dənə yığdıq ki tomarlar yoxsa nədir? Ayda, çox qarma qarışıqdır. Mən də sklerozam. Deyən, o tərəfə aşağı düşərik. Burada nəsə var. Bu nədir? Nədir bu? Oxu görüm amıq. Demirhane ilərdə. Mesaj qayət net. Yeni run okundu demirhane. Yaxşı oxumağını oxuduq runu. Bunu necə açırıq bəs? 3 sənə qıfıl lazımdır burada. Tutmadım. Ümid edirəm ki demirhane dediyimiz orada gedəcək ki cücələr durub orada. Oh bu nədir? Cücələr durub biz də silahlarımızı gücləndirə bildik. Aha. Aha. Buradan belə dayan. Dayan, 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 dayan. Asarları mən ardan alım bəs. Vəhşin əlində heç nə yox idi.
Mən o vəhşidən nə alım, nətər alım. Burada da kruq vururam ancaq. Başqa heç nə. Bilirsiniz bu hara oxşuyur. Birinci bölümdə bir dənə yer var idi. Mədən kimi yer. Qala kimi yer idi. Midgardda. Bax, ora oxşuyur. Ora nifrət eləmişdim. Axmaq yer idi. Deməli, orada dəmirxanə var. Yaxşı. Və görürsünüz, burada işıq saldı ki, buralarda nəsə var missiya. Bu tərəfdə olmuş olmasın. Aha. Burada onsuz da öldürdü yox xiyarı, o heç. Biz onda buradan gəlməmişdik. Biz gəlmişdik yəqin ki. Biz oradan getdik indi. Biz onda gəlmişdik. Buradan. Buradan gəlmişdik. Xarab olmuş tren var idi oradan. Hə, biz buradan gəlmişik. Düz. Sadəcə dezorientasiya oldum bir anlıq. Ona görə qayıtdım, baxam. Yəni, xüsusi bir səbəb yox idi. Onda belə eləyəyin də. Ancaq irəli. Ancaq irəli. Dəmirhanənin açarını nə vaxt tapacaq bilmirəm. Amma görürəm ki, orada 3 sənə açar var. Yəni, 3 deşiyi varsa, məlum məsələdə. Bəlkə 4, nə biləm. Bəlkə də bir dənə açardı, prosto orada 4 dənə qıfıl var, nə mi? Kim bilir? O qədər bir şey ola bilər ki. Yəni, biz indi belə yuxarı qalxdıq, düşdük. Orada dəmirhanənin qıfılı saat. Buradan çıxmışdıq. İndi fikir verirsiniz, sarı işarı orada itir. Amma burada qayıdır sarı işarı yenidən. Deməli, o tərəfə getmirik. O tərəfdə deməli, əlavə heç nə yoxdur. Mən gördü, buralarla davam edəcəyik. Sarı içsə, deməli, geri qayıtmalıyıq. Geridə nəsə missiya var çatışmayan, eləməliyimiz. Buralarda nəsə qalıb, yalandan hoppana-hoppana gəzirəm. Oh! Çıx görüm ora. Oha, belə deyiləmək var imiş. Ala, eyni yerdir də, nə kruq vurub qalxmaq var idi, yoxsa yox. Ay səni amıq, nə tər deyiliblər buranı. Buna bax, buna bax. Nə hardan düşüm bura? Ah, belə şey də eləmək olur. Belə şey də eləmək olur. Dövülmüş dəmir. Bir əlimlə eləyirəm, digər tərəfdən də, yəni, baş atsa bilmirəm, yəni, beyin çatdırmır ki, o nətər olur. Nəm biləm, bu dırmanmaq mexanikasını əlavə eləyiblər. Tanrı canlarını sağ eləsin, həqiqətən çox. Aha, amıqlara baxın. Amıqlara baxın! Nəm belə. Yo, cırıq-cırıq oldu bunların yuvası. Bunlar oldu yetim. Aha, atırın canını yedilər biraz. Mənə qaytardım. Aha, div, qəşək. Keçən bölümlərdə yadınızdadır nə qədər bunları dağıdırdıq. Nə qədər dağıdırdıq yumuşaq yerlərini. Keçən, yəni birinci hissədə. Bozuq treni onar. Onlar yəqin düzət nəzərdə etməkdən. Anlaşılan bunu... Ha, erməm. Yaxşı, bunu kəsdi, itələ onu o tərəfə. Ah, gördünüz, şey. Nədir o zibilin adı? Heykəlcik, balaca. Hə? Wow. Yaxşı deyir, sola get birəz. Ümid edirəm ki, yaxşıdır. Gözlə. Hə, bu tərəfə hərəkət eləməliyəm. Aynən, davam. Çüt-çüt. Vəsələ, oturdu. Evet, iş doldu. Qəşək. İkinci round başladı. Davay, gözlə görüm ikinci round. Gözlə görüm. Baltan qaytar görüm. Burada nəsə var idi. Bura açıldısa, bura boşuna açılmayıb. Burada nəsə var. Hə, nə vaxt hazır olsan. Amıq, mən doğulandan hazıram. No, yenə də bilsəm, baxma da. Bir də baxırsan, məsələn, sandıq mandıq zat. Biz buradan gəldik elə.
Dem baxım. Deyəsən burdan gəldi ya. Bax burdan aşağı düşür. Oradan da davam edirik. Gözdə yaxşı. Biz burdan gəldiksə, hə, düzdür. Düzdür. Mən sklerozam uşaqlar. Burdan belə. Qaçma, Atreus, sakitləş, əsəbləşmə. Burdan belə. Otur getdik metroya. Xatırladım ki, çürük xilas eləməyə gedirik. Kraken yavrusu sana bir daş verdi. Kraken mi? Hə. Yenir, hə. Yosunlarla bağlı. Dönüncə Brock və Cinder'ə göstərməyi düşünürdüm işte. Hə, bunu bizə şey verdi. O şey yoxdur, Asminok. Oktopus. Şimdi bura çürük axtarmağa gəldi, hə. Çünki Odin'e güvənmirik, hə. Düşünəsi olsaq, müharibə olamaz. Nə olamaz? Havadayıq. Ah. Bo. Ah, sənin. Ah, bu ala. Düymələri səhv saldım. Hop, ala. Xiyarara bax. Hücum eləməyə vaxt tapdılar. Digit. Bo, bunun dilinə bax, ha. Atreus, treni dayandırmaq üçün bir şey tap. Tapdım. Fren sıxışmış. Dava, yaxşı deyir iş elə. Dəmir sıxışıb, amıq. Bo, treni durdur, amıq, yiyirlər. Amıq. Ət səkən. Yox. Sən köpü. Oğlu. Boynun qırılmadı, Atreus. Gördünüz, Atreus söhüş satı söhürdü. Tərcüm eləmədim. İçinə pox deyirdi, amma. Oy. Oy. Aa, nəhayət troll, qəşək. Yana... Biz trollu heç vaxt belə asan öldürməmişdik. Dao Devorder. Bu trollü Svartalfheimdə tir arayarkən bulduq. Şansımız varmış. Atreus da ben de yaratıların üstünə düşərək düşümüşümüzü yumuşatdıq. Qarşılığında acısını dindirməyə uyğun gördüm. Ha. Nəysə, elə bil onun üstünə düşdük qucağına. Sonra da öldürdük. Mən də elə sevinmişdim ki, trollla döyüşəcəyik. Məzələni sən deyir. Oha, belə şey də eləmək olur. Al, bunun başı arxana bax deyir. Mimir zor deyir, elə arxada olanda arxana zada... Oy. Amıxsan sən. Utanmaz. Şak. Bir dənə belə elə havada. Qəşək. Hop, ən sevdiyim şeylərdən biri budur. Oh. Bu zor idi, çılgın idi deyir hamısı. Haqqatən delə idi, brad. Diyan, biz bura düşdük elə divanı bəs. Dibin qalıqları yox oldu la. Div dediyimiz troll. Oydan ən qədər şey var, ha, kəşf olunacaq. Diyan, bilmirəm hardan başlayayım. Bu bildiyi, bu heç. Başqa. Gən belə ilə, gən hamısını birdən dağıtmayaq, yolumuzu tapa bilək deyə. Bu nədir? Kertik gümüş. Yaxşı. Bu heç, bu kimisə başına çırpılacaq. Bu nə verir bizə? Bunu verir, kertik gümüş. Burada açılır qapı, yox. Qapı açılmır. Diyan. Yavaş. Bunu vur. Yazma. Nə olub? Nə qardım bilmirəm. Bir get. Sonra artıran var. Var ey düşmən ardasa görmürəm. Hanı o birisi düşmən? Hə gördüm. Amıxa baxa gör hardadır. Gəl hara qaçırsan ay. Davay. A bu bununla. Gəl. Oha. Qaşa, Diyan, qaşa.
Döyüşə konsentrasiya olduğum da indi gəl. Hop. Gördünüz o hərəkətləri? Gördünüz o həmləni? Hop, bir dənə də belə, bir dənə də belə. Məsi get də burdan. Gəldi yenə mən oturub oynayan kimi. 2 saatdır bekardı, fırlanıb bütün günü. İmin də mən oturan kimi gəldi. Gözü yaman, onun başına çırpam ya. Qırılamıq, get o bir otağa. Davay, uçdun. Bu! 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 Oğraşa bax ha! Gel bura görmə! Gel bura görmə! Gözlə. Ha, qus indi öz qusmağında orada şerlən. Demədim sağ gel bura. Ha, öldü nə? Nə tez öldü nə? Nə tez öldü nə? Neyse, biz o tərəfə gedirdik. Burada bu var. Partak görmə onu. Aha, çarx fırlanmağa başladı. Çarxın fırlanmağı bizə nə verir? Hı-hı. Burada sandıq şeyşüyləri görürəm. Görmüşkən qırım da. Biraz yuxarı. Nətər yəni, hə? Hə, mən malam. Çünki onları yandırmaq lazımdır. Vurub qırmaq yox. Hop, atrayı gördünüz siz. Köpək uşağı. Aha. Oo, dayan, tarakandır bunlar. Aa, yox, tarakan deyil, eyni şey. Bunlarla dalaşırıq dəfələrlə. Götür, can, götür, götür, götür. Məncə bir keçid var deyir. Madən çevrəsindən keçə bilsək, Dian. Hə, trendə ağzımı amma bozdun evlat. Trendə də ağzını bozdun, hə, sadəcə bir söz deyir. Brokdan deyir, kontrola kaybetdi. Düşürdü, havadaydı, elə bildim öləcəyik. Ağzına pox qoydu. Panik does nothing. Harness it. Let it serve you. Aha, söhbət bilsiniz nədəndir? Mimir deyir, trendə ağzına gələn dedin ha, quşladın ha, yəni söhüşü də, yadınıza söhüşsəydi axı. O deyirə, nə olsun ki, deyir, sözdür də, Brokda daha betərlərini eşitmişəm Brokdan. O da deyir ki, məsələ sözdə deyil, məsələ odur ki, çətin anda kontrolu kayb etdin, imkan vermə kontrolu kayb olsun, çətin onlarda. Nəysə də, həmşə kimi, Kratos onsuz da... Amma o epik idi, yəni o əcdahanı öldürməyimiz. Mən ümid edirəm ki, düz yerə gedirik. Heç çünki ətrafı kontrol eləmədim, heç. Heç özdə. Bölgə kəşf edildi. Jarnsmda Çukur Madeni. Nəsə götürdüm. Harita güncəlləndi, yeni bölgə açıldı. Mən yeni bölgənin içinə bəhməz. Aha. Aha, buradan aşağı düşə bilərəm, ha? Düzdür mü? Düzdür. Onsuz da aşağı düşməliyəm, başqa yol yoxdur. Belə deyirsən, ipsio. Can doldur. Aha, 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 aha. Bunu partladaq, görə bizə nə verir bu. Yerə baxın, yerlər mədənə uzanıyor deməli. Aha, deyir yolu təmizləməliyik ki, qatarla gedək. Aha, gördüm. Aha, ora nə əcəb çıxan mırıq dırmaşıb. Aha, deyir, su elə bil ki, onu yuxarıda saxlayır. Nəsə belə bir şeydir də. Deyən, gözdə su okeydir də, su söhbətini başa düşdüm. Suyu harada dayandırırıq? Qardaş, dondursan su bəlkə dayanar. Suyun harasını dondurum, amıq. Belə? Ciddi sənə? Vso, zor, gə keçək. Keçməyinə keçək də. Qaytar görmə, baltamı. Bunu belə elə. Hop.
Bu bir. Xat, ay da suyu yenə də dondurmalıyam. Bilirsiniz niyə? Suyu dondurmalıyam çünki orada şeylərdən biri, işarədən biri burdadır, görürsüz. Ay da yox. Bomba elə eləməliyəm. Bu ki. Üçüncüsünü də yandırmalıyam, amma üçüncüsü hardadır? Aha, orada bir dənə orada sandığın birini qaçırdıq. Nəsə balaca sandıqdır. Burada da quş var. Quşu bildim. Deməli 1 2 3-cü şey hardadır? Ondan. Aha, bu aşağıda aşağıda divar var, şey var, keçid divarı. Gözlə, 3-cü şey hardadır lampa? 3-cü lampanı tapmaq lazımdır. Düzü təcrübə maraqlıdır. Atrey bunu vura bilir. Atreyin oxlarına bəhməz. Amma vur da, bir dəfən də vur da, nə olar ki? Ay, sənin oxuna pox. Oxuna pox. Yəni lampanın üçüncüsü hanıdır? Yəni lampanın ikisini yandırdıq. Lampanın birincisi, ikincisi yandı. Orası okeydir. Üçüncü lampa hardadır? Buralardadır mı, bir yerdədir? Nifrət edirəm də belə söhbətlərə. 1, 2, 3-cü lampa hanı? 3-cü lampa hanı? Yuxarılarda bir yerdə olmasın. Kədər, kədər! Xoşlamıram bir şeyin üstündə çox durmağa, bax. Bura çıxa bilirik. Bura nədir? Buradan düşmüşük biz. Hə, buradan düşmüşük. Dedim bəlkə yuxarıdan lampa görünür. Yox, yuxarıdan görünmür. Oranı yandırdı, o heç, sonra yanan lampadır. Nice. Sevmirəm, bu cücələrin bu mədənlərini heç sevmirəm. Çox qarışıqdır, çox. Ah, tapdım. Amma çatmıram. Çatmamaq nə deməkdir? Bir dənə gözlüyün görüm. Onu sonda yandıraram deyən. Deyəsən onu ikinci yandırmalıyam ha. Deyəsən başa düşdüm. Birinci bunu açırıq. Bən öşəyə nəsə çıxdı. Ham deyirin qəşək. Birincisi odur. Birincisi odur. Sonra keçirik bura. Gəlib bunu ikinci yandırırıq. Ay yandırırıq. Bu şey eləmirik. Dondurmuruq. Vəsio bu ki. Bu ki. Sonra da üçüncü obisi yeri yandırırıq. Bu nədir? Oxu görüm. Utanmadan bir də kooperativ mi yazmışdır? Nə nə olub? Çukur maden. Asgard Svartheim maden kooperativi. Cücələri istismar edirlər. Böyük-böyük yazıb ki kooperativ. Dən balta ilə onu öldürək bir dənə. Aha, o hardan ara keçir? O bu tərəfə baxan vaxt onu vurmaq lazımdır, bax bura. Kuruq vurur. Qəşək. Anlaşılan odur ki, peşimizi buraxmayacaq. Okey. Gözlə. İndi üçüncüsünü yandırıq. Bunu belə eləyirik, donduruq. Məsələ ardıcılıqdadır. Bunu maraqlı eləyən məqam da budur da. Yəni, biz eyni tapmacanı fərqli yollarla oynadılar bizə. Eyni tapmaca fərqli yollarla oynanılır deyə maraqlı olur. Aç görüm, nə var bunun içində? Sarı ışıq yanır. Banan? Ay, yox, şey, buynuz. Banan. Dəzizdən çıxarırsan ki, banan, həqiqətən banan. Buradan sonra nə? Hədəf nə idi vəbşə? Hə, hədəf bu tərəf idi, vəbşə.
Mən eləcəb qalmışdım prosto orada. Bu nədir? Şkalfa. Şkalfa zad eləmə, gözlə. Mənə kömək eləsən deyir yuxarı çıxa bilərəm. Səbri ol da, bala səbri ol. Haran deyirsən? Harasısan? Onu dondurmaq bizə nə verir? Heç nə. Hələ ki heç nə. Deməli orada nəsə fırlatmalıyıq sonra. Bu tərəfə də getmək üçün görürsünüz. Bax xüsusi alət var nəsə fürür bu. O lazımdır bizə. Burada nəsə var. Davay. Hoppan. Getdin əsgər. Hə, əla. Bir də qarşıdan baxım görüm. Ata. Açılan bir qapı var deyir. Ha, bura çıxsan, bura çıxa bilsən deyə bir yerdə qaldıra bilərik. O, nə bu deyir tulanı gördünüz? Hadi ama atlaya bilirsən, dizlərin mi tutmur? Atreus, məzəllənmə atandan Atreus. Ha, ayda mən hardan bilim sən qoyun kimi tutmayasan onu? Ümid edirəm ki tullanasın, hə daha amıq. Mən atanla məzələnmə. Aha. Başa düşdüm. Başa düşdüm. Bu yolumu açdı. Belə bir su... Aa, buranı da bağladı. Pis yol, başa düşdüm. Demək bura qayıtmanın mənası yoxdur tələk. Burada nəsə var? Aha, indi buranı sulamalıyam. Düzdür mü? Ya yox, ya ehtiyac yoxdur. Atreus, Atreus. Biz məlumat axtarıq. Deməli. Suyu dondurmalıyıq, hə? Buradan belə suyu dondurandan sonra bizə nə verir? Qaldır görün bizi yuxarı. Aha, bura tullamalıydı. Sən oradan qaldır, mən də buradan. Nə yamıq? Hə, bunu. Davay. Cooperation. Sandığımdan ağır imiş. Hə. Sağ ol. Davay, getdik. Hədi. Mən gedək deyəndə gedəcək, eşitdin amıq. Qudurub mənə. İt balası. Orada bir dənə şey görəm. Yanan nəsə. Bu yumru şey də, o partlayan qab. Partlayan qabdı amma geri bu tərəfdən partladaq. Gözüyəm, nə ayrıq bunu. Hə, o tərəfə, bu tərəfə. Hə, ola bilər deyə fərqi bucaqdan gerək vurasın. Hə, onu o tərəfdən vurmalıyam, başa düşdüm. Başa düşdüm. Bəs gözlə, donduranda nə verir bizə? Donduranda nə verir? Yəni, suyu dəyişmək nə verir bizə? Nəsə çırt-çırt elədi, amma heç... Oh. Qəşək. Bu heç, bu uşağın bayaq çıxdığı yerdə. Ək, köpək oğlu, bayaqdan burada sandıq var, deyilən sandıq tapmışam da. Heç düşüb baxmasaydım, heç xəbərim olmazdı. Dövülmüş dəmir. Dövülmüş dəmir çox önəmlidir, çünki çox şeyə bizə şeylər verir. Amma silahlarımızı gücləndirməyə xeyri var. Əsas istifadə elədiyimiz şeylərdən biridir. Bir dənə şalvar da özümüzə düzəltsək bu stillə. Məncə vizual olaraq çox qəşən görünür paltar. Aha, döyüş səhnəsini oxşuyurdu, amma ümid edirəm ki, elə deyil. Gözlə. Gözlə. O tərəfdən keçid var bu tərəfə. Bundan bəs haradan? Hansı bucaqdan vuraq? Bunun üstünə çıxa bilərik? Yox. Mən istəyirəm. Ümumiyyətlə, bizə nə verir haqqı? Onu dondurmaq.
Yəni bu haranı tərpədir? Su gedir buradan. Oranı vurur. Neyse orada qaldırır ya bu. Gəl yaxşı keçək baxaraq olmaz qaydarıq. Burası bura döyüş səhnəsinə oxşuyur biraz. Oh! Oh! Sindri amıxı. Harada sənə bayaqdan? Əlimdə sizin üçün bir şey var dedi. Nədir o? Oh. İşsiz qaldığınız üçün kusura baxmayın. İşıqsız. Və qaranlıqda çöl gəzən dəhşətləri görmədiniz deyə yararlı olsun deyə belə bir şey elədim. Pəkala şimdi doğru kəşfətə. Sağ ol Sindri. Dəhşətlər deyəndə nə nəzərdə tuturdun Sindri? Və yoxdur. Bunların axı resk yox olma kimi gücü var. Bu bizsiz bizə niyə lampa verdi? Lampa verdi bu bizə. Çünki bizim əlimizdə axı bir... Oh! Amıq! Əlimizdə bir rost var idi axı, işıqlandıran. Onu aparata qoşdu, xarab elədi. Onun əvəzində bizə başqa şey verdi. Oh, bunlar da gəldi. Aha, aha, aha! Digit! Digit! Amıq! Bir də belə. Oha, oha. Vur bunu. Bu da belə. Konkret edam idi yani. Döşə. Başqa, başqa ala, xırdalar. Bıraxma onları mənə, atırı, yaxşı. Nə bax? Tamam, döşə. O, 3 dənə gölləyə artıq şey olur bunlar, ustalır. Başqa, artıran. Aha, gördüm. Peçin odun qoydum. Şu. Qədim. Aha, qaşıya qayıtdıq bura. Bunu bura lazım idi elə. Partlat görüm buranı. Burada deməli, çək görüm onu. Nəsə verir biz onu geri çəkməyə. O tərəfdə nəyisə hasır yəqinə. Ooo. Ona bax deyir, kran bu tərəfə baxır, gəlir. Yekə daşı gətirdi ya. Ha, bizə bu nə verdi? Onun üstünə çıxa bilirdi, yaxşı. Deyəm, burada mən sandıq görmüşdüm, başqa yoxdur. Aa, vizual olaraq məni kandırdılar türklər demiş. Ah, burada iş aşağı var. Yaratıq parçaları, lazımlı şeydir. Deyəm, bu tərəfdən də çıxa bilirik, o tərəfdən də çıxa bilirik. Amma çıxmaq bizə nə verir? Buradan yolu davam eləcəyik, o məlum məsələ. Ah, sandıq. Bax, sandıq. Demək, biraz da aparmalı da bizə. Ya, yox, nəsə orada tema var. Çox nəhəng bir tema var. Orada qal. Yaxşı. Məncə budur. Belə eləyəcək, o bizə aparacaq oradakı sandığa, hə? Yoxsa... Digər tərəfdə görüşərik, deyir. Mənə hədəfim, bax, oradakı sarı sandıqdır, görürsünüz? Əgər bu məni ora aparsa, sonra mən... Emir, Tirin bu mədəndə olma ehtimalı nə qədəmdir? Dürlünün deyir, başı xarab ola bilər, amma yanlış yola aparmaz bizi. Başa düşdüm. Deyir, səncə bizimki çox inanır, asan inanır. Deyir, bizimki özünü sübut eləməyə həvəslidir. Bizimki dediyimiz atırı nəzərdə tuturlar, yəni. Ah, götür görüm, kirt, gümüş. Can, bu nədir? Kitab. Varsirin duyğu yüklü beytlərindən. Burada adam var, bu cücə deyil. Ya cücədir? Yekəd axı. Alma ver, can ver. Ay, içinə bəhməz. Sönmən qıvılcım qabza topuzdu. Səviyyə 2. Qüvvət 4, runik 6. Şans, yox, bizə bu daha yaxşıdır. Yanma durumun düşmanlara verdiyi hasarı artırır. O daha zor, daha səviyyəli. Baxım. No, pistol. Pistol, pistol. Pistol. Burası belə qayıtmağın da yolu var. Haa, pisio. Heç lazım deyilmiş o boyda yol təzən. Şey tapdın mı? Davam gidəlim.
Diyan onu elədik, bu tərəfdə getdik. Qalır bu tərəfdə, bir dənə başqa yol yoxdur onsda. Aha. Bu ikinci dəfədir ki belə bir şey tapırıq. Qaliba burası, bu madəndir. Nədir bu amıq? Maraqlıdır. Amma əlimizdə bunun üçün lazım olan alət yoxdur. Sinə bəhməz. Sənə alətin... Neyisə, söhüş söhməyim. Yadınızdadır da bu vedrələr nədir? Bu vedrələr Odinə bağışlar. Bağışlıqlar deyirlər, nə deyirlər, babşam. Odinə nəzir. Ən rahat yoluna belə deyim sizə. Aha. Gözlüyün də nəziri götürüm sonra. Bu da belə. Bu nədir? Hürümçək. Hürümçək. Partak görmə bunu. Deyir, başqa bir yol olmalıdır. Nəsə, nəsə, nəsə. Başqa nəsə yox idi yuxarıda. Nəsə, getdik sürüşməyə. Sürüşmə yoldur elə bu, yox. Yox, burası da yolymuş. Gəl bu tərəfdən. Gözəl. Çıxılmaz yol deyilmiş. Bakalım nəyə aparır bizi, hara aparır. Hadi bakalım amma. Gəl. Bu da belə. Başqa. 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 874, 907. Uşağa görə 2000 lazımdır. Buradan da silahları zadı gücləndirə bilərik. Bunları gücləndirə bilərik. Və səviyyəsini artıra bilərik. Görürsünüz. Sadəcə buna da Kratos TP lazımdır. Onlar ardan gəlir hamısı. Gedirik ki, bir dənə yekən nəhəng mamaları var. Balalayıb tökən. Hadi, iyə baxsız təqiqətən dəqiq olaraq mədəndəyik. Qalibə burada su səsi var. Yavaş ol, Atreus, diqqətli ol. Hazır ol. Yəni, keçən bölümlərdə dediyim kimi, ağzımda yara hələ də bitmir deyə Kratosun səsində danışamıram. Haa. Gəldik. O, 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 o! Əsəbləşdim, amıq! Əsəbləşdim! Səslərə bax, Səslərə bax, amıq. Oha, oha! Bunu eləmək vaxtıydı. Davay! Ay da, alınmadı. Alınmadı məsafəyə görə. Hop! Hop, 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 hop. Özüm bu qunçları götürdüm məsafəli döyüşə görə. Ba belə, ba belə, ba belə, qəşək. Qəşək, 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 qəşək. Aha, ya bu yaxşı deyildi, bax. Davay, doğra görün bunu. Qəşək böyrəyindən 1, 2, 3. Qəşək. 3 bıçaq yarası. Oh, oh. Şo, deyir, o öldü. Qalanları öldürmək vaxtıdır. Tak, mən kim sənə rahat edir yenə? The smell these things leave behind is so gross. A small consequence for disturbing them. Aha, yuvaların bozmasının səbəbi üstünə sənə zırt-pırt. Yaratıq kəmiyi, qəşək. Burada bu, burada bu. Dayan, səbir olun, tələsdirməyin bizə. Burada bu var, öfkə. Burada yeni nəsə olmalıdır. Aha, oradan qapı var. Burada nə var? Nə verir bizə? Gümüş. Başqa, başqa artıran. Oradan yəqin çıxacaq. Böyük ehtimal oradan çıxacaq. Kəsə yoldur ora. Qayıq. Qəşək. Akvaparka döndü ki bura. Bağışda. Dedin düşünmə amma beynimdən çıxara bilmirəm. Deyir ki, vaxtımız bu qaydan pis şeylərlə dalaşmağa gedir. Bəs onu niyə Türlə bir yerdə eləmirik? Yəni, Türü də götürüb bizə qoşulsun. Onu tanımırıq. Məbətlərini gördük, o bir liderdir.
Kimsə Odin'a düt eləyənməyən, yəni heç kim başını dik qaldıran, qaldıra bilməyən yerdə deyir, Odin'a qarşı o çıxdı. Uzun zaman öncə çizilmiş şəkillər deyir, full hekayəni ötürməyə bilər. Viiii! Kratos'un ürəyindən keçən budur amma demir. Burada bir qapı var. Bundan inincə tür oradan bakalım. Buralarda olmalıdır deyir. Qapıya bax, həqiqətən isə qəribə qapı var. Şöyə burada astanovka. Sənə əsəbləşdirəcə nəsə eləmişəm yenə. Hə, mən Svartalfheimə gələndən bəri hər hərəkətimə deyinirsən. Rəhbəri edəməyəcəyimi düşünürsən, məsələ yetirliyin deyil, kifayət qədər olduğun deyil. Bəs nə deməkdir o? Niyyətini düşün. Vay be. Elma koçanı. Wow. Bu yer kocaman, inşaatı ama sürmüşdür. Yəni, xeyli vaxt çəkib deyir. Yəni də amıq. Bir başqa qapı, buna da baxmaq lazımdır. Düylünün iki ağzında yazmır harsıdır. Yox, yəqin özü də bilmir. Niyyətim haqqında demişdin ki, düşünüm. Niyyətim savaş tanrısını Odin'in karşısına çıxarmaq. Təbii ki, öncə tutulduğu yerdən bıraxmaq. Sıxı tutunun dostlar, Sindri. O, qəşək, nəhayət bu amıqların yanına getdik. Qəşək, öpürəm səni, Sindri. Parçal, yaratıq parçaları, parçalanmış rum. Bu sandıq nə deməkdir bilmirəm, amma yəqin ki, yollarda qoyduğum əşyaları mənə qaytarır. Yəqin yaratıqlarla dalaşıram, yaratıq düşür, eləyir falan götürmürəm. Orada əşya spawn olur. Bu arada keçən bölümdə o problem idi həqiqətən. Mən itirdiyim əşyalara görə qılıncı qaldıra bilməmişdim səviyyəsini. Aha, baxın. Bu nədir? Hə, bu topuzdur da yəni. Biriniz kaosun qılıncların səviyyəsini qaldıraq. Kaos alevi lazımdır bizə. Nağdır bu bir. Aha. Kaos alevi bizdə 2 dənə idi axı. Nətər oldu bu? 25. 1 10-u idi, indi 25 olub. Elə bir 2 dəfən yarım artıb gücü. 109-da nə qədər uyudu? 130. Bu kabzlardır. Qüvvəti aşağı, bizim istifadə elədiyimiz budur. Qüvvəti ilə runiki artıra bilirik 2 dəfən. 800 bir də 2 ham dəri istəyir. Gəl artıraq da 1 dəfən. Məncə daha yaxşıdır bu hələ ki. Artırmağa onsuz da gücümüz çatmır. Leviathan baltasını nə artıra bilirik? Qüvvəti artıra bilirik, ezici. Biz niyə bunu geyinməmişik ki? Bunu giymişik. Ezici hitli Taurun şanslı topuzu. Aa, düzəldə bilirəm bunu. Bunu düzəldə bilirəm. Qüvvət şans. Bunu düzəldə bilirəm. Taurun şanslı. Məncə hələ ki düzəltməyək. Hələ ki özünkü yaxşıdır. Qalxanlar heç. Bizim öz qalxanımız anı. Ha, bu şeydir, qalxanın şeyi. Aha, qalxanın içinə qoyduğumuz şey, bunu götürmüşük. Qırtma röndü, bu başqa şeylərdir. Gəl zırhlara baxaq. Bel zırhı var, bizə bax. Bax bu. Bunu biz eləmə... Aa, yox, eləmişdik. Biz nəyə eləməmişdik onu bəs? Hə, biz bunu eləməmişdik, bax bunu. Yəsə, can qüvvəti artırır. Başqa bir şey yoxdur onsuz da. Bunu basıl tut, düzəld. Həyəla deyir əynim olub. Quşan. Vəsəl, buna da quşandıq. Nivaldirin incisi qoluq. Nivaldirin incisi bel koruması. Göç. Full geymişik də. Elə deyil. Və niyə 50% verib sərsəltmə azaltımı? A. Yox, deyəm, başa düşmədim. Deyəm, mən tutmadım. Mən, yox, gözdə.
Gözlə gözlə, mən nəsə tutmadım temanı. Zırh, bu var. Nivaldir'in incisi plakart. Bunu da giymişik, hazırdır bu da. Bel zırhı da hazırdır. Yəni kuşanmışıq da buna, giymişik. Elə deyil. Bəs bu bonusu niyə hesablamır mənə? Özəl əşyalar, gözlə satmağa şey şeylərimiz var. Tüm əsərləri sat. Qəşəy pul verdilər mənə. Özəl əşyalar, bundan lazımdır mənə, nağda. Bir dənə ala bilərəm onsuz da, baha dözdə. Zırh. İkinci səviyyə, hə. 23-dən 10, ona bax, 2 qat artırır savunmanı demək olar ki. Bilek zırhı. 23, 2 qat burada, can da burada. Göğüs zırhı. Bu 4-cü səviyyə, amma can çatmır. Gəl belə elək də. Əynimizdəki bu şalvarı düzəldək. Ha, gördünüz rəngi dəyişdi. Zor göründü. Bilek zırhına gücümüz çatır mı? Yox, dövülmüş dəmirimiz yoxdur. No, eb yox. Eləyərik. Biraz qalıb görsünüz. Dövülmüş dəmir məncə taparıq. Özəl əşyalar satılmır. Kaynaqlar, o heç. Vsə, başqa iş nə alamırıq. Silahlardan da bunu geyindirmişik. Artıra bilmirik. İkidən 7-yə 4-5. Fərqəni başarılı izabat edilmiş. Batal düşmən ödüyündə yüksək şans olunacaq. Qüvvət armağını sağlar. Bilmirəm əslində. Şansım çox aşağıdır. Gəlin bunu taxaq onda. Gəlin bunu taxaq. Bunu taxaq. Hətta gücləndirək də bir dəfə. Deyin niyə. Bizim şansımız çox azdır bu dəqiqə. Aşağıdır. Görürsünüz şans 12-dir. Dılımı 2-dir. O dolma sürəsi çox da önəmli deyil. Bizə lazımdır ki, qüvvətlə runik... Qüvvət deyəsən təsir edirdi. Runik şeylər idi. Qılınclar idi. Diqqətli ol. Qəşək. Vso. Davam edək. Amma yox. Gəlin biz siz necə eləyək? Gəlin artıq növbəti bölümdə davam eləyək. Çünki ardasa bir 50 dəqiqə yaxınlaşmışıq. Mən burada sizlə sağollaşmalıyam. God of War seriyasına baxırdıq. Ragnarok. Məlum məsələ yəni. Triginta Septim kanalına baxırdız. Xatırladım ki, oyunun sponsoru. Ümumiyyətlə, oyun seriyasının sponsoru Ragnarokun və ümumiyyətlə, bu çəkiliş falan, oyun təşkil elədi, çəkiliş üçün Elgato təşkil elədi falan feşməkən. Kral Games, PlayStation və kompüter oyunları ucuz və keyfiyyətli şəkildə ala biləcəyiniz tək-tük yerlərdən biri. Azərbaycan, Rus, İngiliz, hansı dildə istəyirsiniz müraciət edə bilərsiniz, hər dildə mağazaları var. Kralgames.az tövsiyə eləyirəm. Deməli... Bura nədir? Hə, bunu partlatmaq. Hə, nə işə, heç nə. Partlatmağın növbəti bölümdə. Hələlik.